Hörmətli danışaçılar, diqqət mərkəzinə baxırsınız. Bir dövlətin gücünü nümayiş etdirən əsas sahələrdən biri heç şübhəsiz onun iqtisadiyatıdır. Elə Azərbaycan iqtisadiyyatı da xüsusilə son 5 ildə önəmli inkişaf mərhələsi keçib. Bəs görəsən iqtisadiyyatımız ötən il hansı çağırışlarla üzləşdi? Növbəti il üçün proqnoz və tendensiyalar nələrdir? Bütün bu mövzular haqqında İqtisadiyyat Naziri Nikol Çaparovla söhbətləşəcəyik. Cəhab Nazir, xoş gəltdiniz. Öncə bu sıx qrafikdə vaxt tapıb müsahibəyə razılıq verdiyiniz üçün sizə təşəkkür edirik. Çox sağ olun. Cəhab Nazir, dünyanın pandemiyadan artıq 3-cü ilidir ki, başa vurur. Onun qaynar fazası belə deyək, arxada qalsa da hələ də təsirləri hiss olunmaqdadır. Ən həssas sahələrdən biri də heç şübhəsiz iqtisadiyyatdır. Bu baxımdan Azərbaycan iqtisadiyyatı üçün ötən il hələ də pandemiyə dövrünün davam etməsini nəzərə alaraq hansı yeniliklərlə yaşdı, hansı çətinliklərlə yaşadı? Həqiqətən, biz 2022-ci ildə pandemiyadan yaxın ki, ümid edirik ki, çıxışın sonu olaraq bir sıra müsbət nəticələrlə qarşılayıb yekunlaşdıraraq düşünürəm ki, bu nəticələrə nəzər salmamışdan öncə bu nəticələri əsgərləndirən şərtlərə toxunmaq vacibdir. Bu şərtlər də dövlət başçısı cənab prezident İlham Əliyevin ə iqtisadi sahədə eyni zamanda həyatımızın digər sahələrində olduğu kimi də həyata keçirdiyi siyasətlərdən irəli gəlir. İqtisadiyyat barədə danışarkən artıq bir neçə ildir ki, prioritet təşkil edən bir tərəfdən hesabatlığın, iqtisadiyyatda şəffaflığın, hesabatlığın artırılması və kölgə iqtisadiyyatının azaldılması, o cümlədən hesabatlıq deyərkən burada ə ilk növbədə dövlətə məxsus olan iri müəssisələrin fəaliyyətinin təkmilləşdirilməsi, orada korporativ idarəetmə standartlarının tətbiqi, bugünkü tələblərə uyğun olaraq işin həyata keçirilməsi kimi məsələlər. Digər siyasətlərdən biri ölkə iqtisadiyyatının diversifikasiyası mövzusudur. Bu da bilirsiniz ki, uzun müddətdir artıq hörmətli cənab prezident tərəfindən qarşımızda əsas hədəflərdən biri kimi qoyulubdur və bu siyasətin həyata keçirilməsi üçün illərlə iqtisadi diversifikasiyanı təşviq edən alətləri tətbiq edirik və bu il bu siyasətdən də aydın nəticələrini görürük. Digər bir məqam təbii olaraq bizim iqtisadiyyatımızın regional və dünya iqtisadiyyatına daha sıx əlaqələndirilməsi, məyənnənədə iqtisadi əməkdaşlığın özünü ilk növbədə ixracda, yəni bazarlara çıxışda, yəni məhsulların bazarlara çıxışında özünü biruzə verir. Və nəhayət, yəqin ki, 4-cü vacib bir amil dövlət başçısının həyata keçirdiyi xarici siyasətdə, istər bölgə dövlətləri ilə, istər bizim əsas ticarət tərəfdaşlarımız olan Avropa dövlətləri ilə və dünyanın digər dövlətləri ilə qurduğu ölkənin maraqlarının müdafiəsinə və təmin edilməsinə yönələn bir siyasətdir. Çünki bu siyasət bizim iqtisadi subyektlərə imkan verir ki, biz maksimal dərəcədə öz coğrafi mövqeyimizdən düzgün şəkildə faydalanıq. Müxtəlif sahələrdə energetika, nəqliyyat, tranzit, məhsulların ixracı kimi məsələlərdə ən yüksək nailiyyətləri əldə edə bilərik. Ona görə izninizlə mən bu nəticələri ə sizinlə müzakirə edərkən məs bunu qaynaqlandıran siyasətlərdən, bunun kökündə duran təşəbbüslərdən müqayisə aparmaqla, nəzərdən keçirməklə vəd etmək istərdim. Kölgə iqtisadiyyatı ilə hesabatlığın artırılması məsələsi və mövzuna toxunduqda biz burada həm dövlətə məxsus məsələlərdə, həm özəl sektorda müsbət tendensiyalar müşahidə edirik ə ilin gərgin şəkildə başlanmasını biz hər birimiz xatırlayırıq. Yalnız onu qeyd etmək və bir də xatırlatmaq istərdim ki, bölgədə və dünyada baş verən hadisələrlə Rusiya-Ukrayna müharibəsi, enerji bazarlarında olan çalxalanma, ərzaq təhlükəsizliyi ilə bağlı olan çağırışlar nəticəsində aparıcı beynəlxalq maliyyə institutları, Beynəlxalq Valyuta Fondu, Dünya Bankı və bir sıra digər təşkilatlar dünya iqtisadiyyətinin proqnozunu 3 dəfə, bəzi hallarda 4 dəfə yenidən baxıblar və dünya iqtisadiyyətinin artım proqnozlarına azaltdılar. Belə olan şəraitdə və şərtdə ölkə iqtisadiyyətində biz artım qeyd alırıq. İlin 11 ay nəticəsində iqtisadiyyətimiz 4.8% artıb və o cümlədən qeyri neft sektorunda, qeyri neft qaz sektorunda 9.2%. Bizim neft qaz sektorunda iqtisadiyyatının həcminin azalması uzun müddətdir ki, proqnozlaşdırılırdır. Biz hamımız xatırlayırıq ki, 2016-cı ildən başlayaraq xüsusilə hötərəm cənab prezident bir neçə dəfə xatırladırdı ki, biz öz gələcək iqtisadi inkişafımızı, büdcə gəlirlərimizi neft qaz amili olmadığı kimi planlaşdırıb nəzərə almalıyıq və bir böyük göstəricilən ibarətdir ki, proqnozlarımıza əsasən 2022-ci ildə ona baxmayaraq ki, il ərzində neft və qaz qiymətləri yüksək səviyyədə olubdur və bu Azərbaycanın əsas ixrac etdiyi mal və məhsullardır. Amma buna baxmayaraq dövlət büdcəsinin gəlirlərində neft-qaz gəlirləri ilə qeyri-neft-qaz gəlirləri təxminən bərabərliyi təşkil edir və bu göstərir ki, Azərbaycanın ə, iqtisadiyyatının diversifikasiyasına yönəlmiş addımlar öz bəhrəsini verir. Təbii olaraq burada ə, iqtisadiyyatın kölgədən çıxması da böyük ə, amildir. Belə ki, xüsusilə qeyri neft kə sektorunda ə, vergi ödənişlərinin ə, tam ə, əksəriyyəti özəl sektorun üzərinə düşür. Bu da demətdir ki, bizim özəl məssələrimizdə mənfəət yaranır, onların fəaliyyətləri uğurludur. Dövlət məsələlərinə gəldikdə də biz analoji trendləri görürük. Belə ki, prezident fərmanı ilə yaradılmış Azərbaycan İnvestisiya Holdinqinin idarə edilməsinə verilmiş bir sıra müəssəsələr bu il çox müsbət nəticələrlə başa vurur. Son illərdə ilk dəfə olaraq iqtisadiyyatımızın lokomotivi olan Sükar şirkəti tərəfindən dividendlər ödənişləri hətta keçirilib 2022-ci ildə eyni hal ABB bankına aidiyyətdə qeyd etmək olar. Orda ənənəvi xarakter daşıyır bu bir sıra digər müəssisələrimiz Xəzər Danis gəmiçiliyi, Azergold müəssəssəsi digər müəssisələrimiz maliyyə nəticələrinin yaxşılaşdırılması ilə yanaşı fəaliyyət istiqamətlərinin genişləndirilməsini qeyd etmək vacibdir bura da istər Azərbaycan Dəmir Yolları, istər Azal şirkəti, istər Xəzər Dəniz Gəmçiliyi şirkəti ölkəmiz üzərindən tranzitin və yük nəqliyyatı həcmlərinin daşınmasının artımını nəzərə alaraq bunu öz maliyyə xərcatı göstəricilərində bir üzə verir və təbii olaraq həmçində ölkəmizə daşınan turistlərin sayında da buna özünü bürüzə verir. Bunun növbəti bir nəticəsini qeyd etdiyimiz kimi ölkə iqtisadiyyatının inteqrasiyasında dünya iqtisadiyyatına daha sıx inteqrasiyasını da görürük. Belə ki 2022-ci il Azərbaycan üçün ixrac və müvüticarət dövriyəsi, xarici ticarət dövrəsi nöqteyi-nəzərindən rekord bir ildir. Bizim ixracımızın həcmi biz proqnozlaşdırırıq ki 38-39 milyard dollar civarında olacaqdır. Və prinsip itibari ilə 11 ayda bu 36 milyard dollar təşkil edibdir. Bu da Azərbaycanın yenə də qeyd etdim ki, iqtisadi tarixində olan ən yüksək göstəricidir. Qeyri neft ixracı ilk dəfə olaraq yenə də tarixdə 3 milyard dollar məbləğini ötəcək sualınız pandemiyaya istinadla başladı. Ona qeyd etmək istəyirəm ki, pandemiyadan öncə 2019-cu ildə bizim ən yüksək qeydə alınmış qeyri neft ixracı göstəricisi 1.9 milyard dollar idi. Yəni hətta pandemiyə dövründə ona görə bu göstəricinin belə əhəmiyyətli dərəcədə artmasa, bir tərəfdən ölkənin sənaye bazarının, qeyri neft sənaye bazarının sürətlə artması, digər tərəfdən ənənəvi və yeni bazarlara çıxışı ə göstərir. Artıq biz 100 ölkədən çox ölkəyə məhsullarımızı ixrac edirik. Bu il məsəl üçün qeyri-ənənəvi olan Peru, Tunis kimi dövlətlərdə hətta bizim ənənəvi ixrac coğrafiyasına əlavə edilibdir. Bu da ölkədə istehsal olunan məhsulların rəqabət qabiliyyəti ilə izah olunur. Təbii olaraq biz bu nəticələri, həmçinin iş yerlərinin sayının artırılmasındadır, görürük və müşahidə edirik, çünki daha çox iqtisadi fəallıq, daha çox iş yeri deməkdir. Xatırlayarsınız ki, 2019-cu ilin yanvarından bizim əmək bazarında şəffaflığın artırılmasına yönəlmiş geniş islahatlar paketi həyata keçirilibdir. Xüsusi vergi güzəştləri tətbiq edilibdir. İldə 70 min orada hesabla götürsək bu 4 il ərzində ildə 70 min yeni əmək müqaviləsi əlavə edilir. Yaxın ki adaletli olar ki, biz ə, bütün bu fəaliyyətlərin nəticəsini ə, dövlətin ə, fiskal mədaxillərində, yəni gəlirlərində də görürük və əks etdirilir. Belə ki, ölkəmizin tarixində iki dəfə olaraq ə, dövlət vergi xidmətinin xətti ilə vergi yığımları 15 milyard manattan çox təşkil edibdir. O cümlədən 8 milyard manat qeyri neft sektor gəlirlərinə aid edilir. Orda sevindirici haldır ki, Dövlət Gömrük Komitəsi xətti ilə həmkarlarımızın davamlı islahat apardığı və həyata keçirdiyi siyasətlər nəticəsində illik proqnozdan 1 milyard manattan çox əlavə yığımlar nəzərdə tutulubdur. Beləliklə təxminən 3.5 milyard manat vergi xətti ilə, təxminən 1 milyard manat dövlət gömrük xətti ilə yanaşı 4 milyard yarım manat əlavə vəsait daxil olub dövlət büdcəsinə və bu imkan verib ki, dövlətin həyəti keçirdiyi bir tərəfdən quruculuq və bərpa siyasəti, işğaldan azad olunmuş ərazilərimizdə, digər tərəfdən əhalinin rifahının ə yüksəlməsinə və dəstəklənməsinə yönəlmiş addımlar, yəni minimum əmək haqqı və pensiyaların artımı, o cümlədən bu il bütün dövrlərlər, şun Azərbaycan da istisna deyil, böyük təhlükə mənbəyi olan inflyasiya halının da əhalinin, vətəndaşlarımızın real gəlirlərində onun effektinin yumşaldılması, çünki ölkəmizdə real gəlirlərin artım tempi, inflyasiya artım tempi üstələyibdir və bu çox müsbət nəticədir biz hesab edirik. Gələcəyə isə baxışa gəldikdə mən düşünürəm çox vacib məqam ondan ibarətdir ki, artıq əldə etdiyimiz mövqelərin bir tərəfdən qorunub saxlanılması və digər tərəfdən ölkə iqtisadiyyatına daimi yeniliklərin qatrilməsi, biznes ümüütün təkmilləşdirilməsinin davam etdirilməsi, innovativ iqtisadiyyatın tamamlı inkişafı, sahibkarlara, ilk növbədə kiçik və orta biznesə maliyyə infrastrukturuna, daha sadə dillə desək, bank kreditlərinə çıxışın sadələşdirilməsi, güzəştli maliyyə mənbələrindən əl çatanlığın artırılması kimi hədəfləri qarşımızda qoyuruq və getdikcə ixrac coğrafiyamızın genişləndirilməsi çünki Azərbaycan iqtisadiyyatının davamlı inkişafına məhz xarici bazarlara çıxış təmin edə bilər. Cəhab Nazir, az öncədə çıxışınızda vurğuladığınız kimi bu siyasi təlatümlü bir dövrdə Azərbaycan iqtisadiyyatı idxaldan asıllığı Nə tələşə də azalda bilib. Əgər biz sırf rəqəmlərə baxsaq, bu ilin ilkin rəqəmləri onu göstərir ki, idxalın həcmi mütləq ifadədə azalmayıb, artıbdır. Təxminən 20% həcmində artıbdır. Lakin bu artımın tam mütləq böyük bir hissəsini təşkil edən amil mal və məhsulların çeşidinin artırılmasından deyil, idxal olunan malların qiymət artımından irəli gəlir. Bu da bir az öncə qeyd etdiyimiz kimi dünya bazarlarında olan inflyasiyanın bir göstəricisidir və beləliklə əslində olaraq ölkəyə inflyasiyanı təşkil edən böyük bir elementdə məhz idxal inflyasiyasıdır. İkinci məqam ondan ibarətdir ki, biz idxalın strukturuna da hər zaman diqqət yetirməliyik, çünki idxal yalnız istehlak məqsədləri üçün deyil, həmçinin istehsal məqsədləri üçün də idxal artır. Bu ilkin növbədə istər kapital qoyuluşlarına, yəni avadanlıq və texnologiyaların idxalı, eyni zamanda da xammal və materialların idxalı və onun nəticəsində deyək ki, ölkədə əlavə dəyər yaradan yeni məhsulların istehsalı. Ona görə çox vacibdir ki, biz idxal rəqəmlərinə hər zaman İxrac rəqəmləri ilə birlikdə baxaq. Əgər ixrac azalırsa və ya xud sabit qalırsa və idxal artırsa, bəli, bu bizim üçün bir həyəcan siqnalıdır. Əgər ə, ixracın artımı ilə yanaşı idxal da artırsa, burada biz artıq ə, baxmalıyıq ki, nəticəyə etibarıyla bizim ticarət balansımız nədən ibarətdir? Azərbaycan Respublikasının ticarət balansı ə, çox ə, müsbətdir, yəni ə yalın az bu il biz məhsulların ixrac etxalından əldə etdiyimiz müsbət balans 20 milyard dollardan çoxdur bu da istənilən ölçü meyarı ilə böyük bir rəqəmi təşkil edir və bu da bizə imkan verir ki, əlavə büdcə gəlirləri ilə yanaşı ixracın artan həcmi bizə imkan verir ki, ölkənin strateji valyuta ehtiyatlarına aid edilən dövlət neft fondunun vəsaitləri bu il 5 milyard dollara yaxınlaşır bu rəqəm artıq 49 milyard dollardan çoxdur. Amerika mərkəzi bankın xarici valyuta ehtiyatları getdikcə artsan, bu da təbii olaraq ölkənin makrofiskal və makroektsadi daynaqlığını gücləndirən bir amildir. Cənab Nazir ixracdan söz düşmüşkən, Made in Azerbaijan brendləri daha çox hansı bazarlar istiqamətində irəliləyir, hansı bazarlara daxil olur? Bilirsiz, burada yaxın ki, mən sualınızı iki hissəyə bölərdim. Bir Made in Azerbaijan biz təşviq etdiyimiz və əsasən qeyri neft ixrac məhsullarının ə, digər ə, bazarlarda təşviqi üçün tətbiq etdiyimiz mal və məhsullardır. Mən artıq qeyd etdim ki, ə, bu ə, il ə, ixrac coğrafiyası genişlənib eyni zamanda da ixrac edilən məhsulların sayı. İxrac edilən məhsulların sayında artım 12 faiz təşkil edibdir. Bu bir il üçün çox yaxşı göstəricidir. Bu ölkənin sənayiləşmə bazasının gücləndirilməsi deməkdir. Eyni zamanda o da vacibdir ki, bizim qeyri nəft ixracında artıq sənaye məhsullarının payı 62 faizdən yuxarıdır ə bu da çox yaxşı bir göstəricidir. Yerdə qalan 38% kənd təsərrüfatı məhsulları və kənd təsərrüfatı məhsullarının emalı nəticəsində ixrac olunan məhsullardır. Ona görə ənənəvi bazarlarla yanaşı Rusiya, Türkiyə, Gürcüstan, Avropa ittifaqı bizim ixracuna yana olan ölkələrə də ixracımız artır. Qeyd etdiyim ki, İrlandiya, İs İsrail Braziliya, Tunis, Peru, yəni bir sıra bizim bazar üçün hələ də biz iqtisadiyyat üçün də yenə olan bazarlara çıxırıq. Sualınızın ikinci hissəsini isə mən qeyd edərdim ki, dünyada bugünkü gündə Azərbaycan hansı mal və məhsulları ilə tanınır? Və təbii olaraq bu suala cavablandırarkən biz enerji sektoruna toxunmaya bilmərik və artıq sevindirici haldır ki, biz sözün geniş mənasında enerji sözünü istifadə edirik çünki artıq Azərbaycan xarici bazarlara yalnız neft və neft məhsulları ilə deyil, təbii qazla çıxır, elektrik enerjisinin ixracı ilə çıxır. Yalnız onu qeyd etmək istərdim ki, bu il Azərbaycan tərəfindən Avropa İttifaqına təhriz edilən təbii qazın həcmi 40% həcmdə artıbdır. Bu Azərbaycan prezidentinin ətdə keçirdiyi uzaq görən və praqmatik ölkənin maraqlarının müdafiəsindən təmin edilməsinə yönələn siyasətin nəticəsidir və bu mənada istər bölgə dövlətləri ilə yaradılan əlaqələr, siyasi əlaqələr, əməkdaşlıq əlaqələri, iqtisadi əlaqələr, istər bizim üçün uzaq ixrac bazarı kimi baxa bilən Avropa ölkələri ilə olan münasibətlər bunu mümkün edibdir və burada mən onu da qeyd etmək istərdim ki, 2022-ci il əlamətlər bir il olubdur. Biz qardaş Türkiyə Respublikası ilə 2022-ci ildən sonra Türkiyə və Avropa bazarlarına yeni qaz həcmlərinin çatdırılması üzrə gedən danışıqları uğurla başa çatdırmışıq və bu də öz növbəsində Azərbaycanın həm ixrac infrastrukturunun, ilk növbədə nəqliyyat infrastrukturunun genişləndirilməsinə, boru xətlərinin genişləndirilməsi, həm də ki hasilatının əhəmiyyətli dərəcədə artırılmasına yol açır və bundan gələcəkdə Azərbaycan iqtisadiyyatına təbii olaraq uzun müddətdə töhfələr verəcəkdir. Ona görə məydan Azərbaycan brendi barədə digər kən va danışarkən mən xatırlatmaq istərdim ki, bu il arzında çox aləmətlər hadisələrlə yadda qalıbdır. Bu həm 2022-ci ilin iyul ayında mühtərm cənab prezident tərəfindən və Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen tərəfindən imzalanan enerji sahasında memorandumı xatırlamaq lazımdır. Bu memorandum əsasən Azərbaycan Avropaya gedən enerji ixracını, qaz ixracını artıracaq ə digər ayda iki həftə bundan öncə baş vermiş Rumıniyanın Buxarest şəhərində yaşıl enerji dəhlizi layihəsinin imzalanması burada da 4 ölkə Rumıniya, Macaristan, Azərbaycan, Gürcüstan və digər tərəfdən Avropa Komissiyasının rəhbərlərin iştiraki ilə artıq qeyd etdiyim Türkiyə ilə Gürcüstanla olan müzakirələr, diskussiyalar, əməkdaşlıq, yəni Bunlar hamsa gələcəyə atılmış çox ə, vacib addımlardı. Çap nazir sənaye zonalarından söz düşmüşkən, Qarabağdakı sənaye zonalarının vəziyyəti necədir? Bizim Qarabağda 2 sənaye zonamız var hal-hazırda. Ağdam sənaye zonası və Cəbrayılda Araz vadisi iqtisadi zona. Hər ikisində rezidentlərin sayı artmaqdadır. Ağdamda artıq 12 rezident və 3 qeyri-rezident qeydiyyata alınıbdır. 700-ə yaxın iş yerinin yaradılması nəzərdə tutulur. Çox əlamətlərdir ki, 2023-cü ildə təsdiq olunmuş Ağdamın başlanma uyğun olaraq bilirsiniz ki, geniş miqyasda yaşayış evlərinin, Ağdam şəhər infrastrukturunun tikintisinə diqqət veriləcəkdir və artıq Ağdamın sənaye zonasında yeni iş yerlərinin yaradılması qarşımızda duran hədəfinki bizim soydaşlarımız işxdən azad olunmuş ərazilərə qayıdarkən artıq iş yeri ilə təmin olunsunlar bu hədəfinə qarşılanmasında böyük və müsbət rol oynayacaqdır. Cəbrayılda yerləşən arazi iqtisadi zonasında 2 rezident qeydiyyatı alınılıbdır. Bir neçə rezidentin ə yaxın zamanda qeydiyyat alınması nəzərdə tutulur. Orada da 250 iş yerinə yaxın həddə keçirilən layihələrin nəticəsində iş yerinin yaradılması nəzərdə tutulur. Yalnız özəl sektor tərəfindən həyata keçirilən layihələrdə bunlar hamısı və layihələrin toplam investisiya qoyuluşu 100 milyon manata yaxınlaşır. Bunlar təsdiq olunmuşdur. Paralel olaraq bilirsiniz ki Qarabağda iqtisadi fəaliyyət yalnız sənaye zonaları ilə məhdudlaşmır. 2023-cü ilin yanvarın 1-dən Qarabağ və Şərqi Zəngəzurda fəaliyyət göstərən bütün sahibkarlığ subyektləri üçün 10 illik geniş təşviq və azad olmalar nəzərdə tutulubdur. Burada həm bütün növ vergilərdən azad olmaq, həm idxal gömrük rüsumlarından, həm dövlət tərəfindən sosial müdafiə danışlarının qarşılanması, həm torpaqların ayrılmasında xüsusi güzəştlü yanaşma və bir sıra digər təşviqlər öz əksinə tapıbdır. Bizim bu doğma bölgələrimizdə olan iqtisadi potensialımız çox genişdir və onun reallaşdırılması üçün biz davamlı olaraq layihələri həyata keçirəcəyik. Təbi əolaraq bu iqtisadi fəallıq həmçinin dövlət tərəfindən aytdı keçirlən genişmiqyaslı ərazilərimizin bərpası və rekonstruksiyası mülahihələri ilə dəstəklənir. Yəni hava limanları, yəni yollar, enerji infrastrukturu, su meliorasiyası, kənd təsərrüfatına qoyulan sərmayələr, bunlar hamısı iqtisadi fəaliyyətdir, bunlar hamısı iş yeridir və bu fəaliyyət 2023-cü ildə də davam etdiriləcək. Bu məqsədlə dövlət büdcəsində artıq 3 milyard manat nəzərdə tutulubdur, lakin gözləntilər ondan ibarətdir ki, bu minimal məbləğdir. İlin nəticələrindən, ilin gedişatından asılı olaraq bu vəsaitin həcmi artada bilər. Cənab Nazir, digər baxımdan işğaldan azad edilmiş ərazilər həm də investorlar üçün bir cəlbedicilik təşkil edir. Investorlarla bağlı vəziyyət nə yerdədir? Hansı sahələrə daha çox çərlə olmaq niyyətləri var. Bizim hədəfimiz ondan ibarətdir ki, biz bu fəaliyyəti təşviq edək və xarici investorlar artıq gəlibdir. Bizim işğaldan azad olmuş bölgələrimizə bu sahələr arasında mən yaşıl energetika sayəsində olan layihəni qeyd etmək istəyirəm. BP şirkətinin iştirakı ilə SOCAR şirkətinin iştirakı ilə Cəbrayıl rayonu ətrafında 230 meqavat gücümə malik olan ə, günəş ə, elektrik enerjisi stansiyasının layihəsi nə etə keçirilməsi ə, icra stadiyasına ə, keçir. Əmədənçilik sahəsində ə, türk ə, şirkətləri ilə ə, imzalanmış müqavilələr uğurla həyata keçirilir. Bilirsiniz ki, Dost Aqra Park adını daşıyan bir ki Azərbaycan Türkiyə Çərməhs oğlan böyük əmiqaslı çərməyə həyətdə keçirilir. Bu ilin December ayında Azərbaycan İnvestisiya şirkəti tərəfindən iş qaldan azad olmuş arzillərdə yerləşən kiçik su elektrik stansiyalarına investisiya müsabiqəsi elan edilməsi baş veribdir və biz artıq bir çox yerli və xarici investorlardan qayrihəllərin həyətə keçirilməsində marağı alırıq. Onu da vurğulamaq istəyirəm ki, 2022-ci ilin son günlərində Dövlət özəl tərəfdaşlığı haqqında Azərbaycan Respublikasının qanunu höcrəmjan prezident tərəfindən imzalandı və bu qanunun da tətbiqi üçün 2023-cü ildə fəal addımlar atılacaqdır. Bir sıra tapşırıqları İqtisadiyyat Nazirliyinə, digər aidiyyəti strukturlara verilibdir və biz inanırıq ki, bu qanunla tətbiq edilən investisiyaların həyata keçirilməsi mexanizmləri bizim üçün çox faydalı olacaqdır ki, xarici investorların ora gəlb edilməsi üçün. Cənab Nazir, son dövrlərin ən aktual mövzularından biri Qarabağda aparılan qanunsuz investisiya barəsində məlumatlardır. Əskurasən həm işğal dövründə, həm də ondan sonrakı dövrdə bu qanunsuz istismarlar Azərbaycan iqtisadiyatına nə qədər ziyan vurub? Bu çox yaxşı və aktual bir sualdır. Biz bilirik ki, təbii ehtiyatlarımızın tənanlanması nəticəsində və qeyri-qanuni istismar nəticəsində Azərbaycan iqtisadiyyətinə vurulan zərər milyardlarla ölçülür. Bunun nümunəsi kimi Kəlbəcərdə yerləşən Şöyrdülü atağının əsasən qızıl Mədənidir bu qızıl istehsalından mədənin nümünəsini göstərə bilərik. Cəngilan rayonunda yerləşən Vejnəli yatağının qeyri-qanuni investisiyasını bir nümünə kimi göstərə bilərik. Yalnız o kifayət edər qeyd etməyək ki, bu yalnız söyüdlü yatağında istehsalın qeyri-qanuni illik istehsalın həcmi bizim ölkədə toplam Ə, qızıl istehsalının həcminə bərabər olan bir səviyyədəy olubdur və bu yalnız qızıl ə, ehtiyatlarının istismarı ilə məhdudlaşmayıbdır. Buraya bütün nəft təbii ehtiyatları aid etmək lazımdır. Tikinti materiallarını da digər ə, təbii ehtiyatları da ə, elə deyək, ki, su ehtiyatlarımızdan istifadə nəticəsində elektrik enerjisi istehsalı da bunun bir nümunəsi ola bilər vəsəl. Ki, qaldı, qal ə okey qaldı. Hal-hazırda Qarabağda qeyri-qanuni investisiyalar barədə ə, bunun dəqiq məbləğini, dəqiq həcmini qiymətləndirmək üçün ə, müvafiq işlər həyata keçirilməlidir. Lakin ə, çox vacibdir ki, bizim hamımızın bu barədə bir daha ə, və yəqin ki, beynəlxalq ictimaiyyətin də diqqət mərkəzində olmalı olan məsələlərdən biri ondan ibarətdir ki, bu istismar nəticəsində guman etdiyimiz və artıq bir çox hallarda təsdiqlənmiş ekoloji normaların pozuntuları ilə yanaşı mülkiyyət hüquqları da pozulur. Çünki bu yataqların bəzilərinə dair beynəlxalq müqavilələr mövcuddur. Həmin beynəlxalq müqavilələrə əsasən xarici investorlarla qarşılıqlı öhdəliklər götürülübdür. Heç də təsadüf deyil ki, bizim ekoloji aktivistlərin ə ətraz aksiyası keçirilən günlərdə belə şirkətlərdən biri olan Anglo Asian Mining şirkətinin xüsusi müraciəti də yayımlandı və bir sıra dövlətlərə yazıldı bu beynəlxalq şirkətdir. Səhmdarların tərkibində müxtəlif dövlətlərin Amerika Birləşmiş Ştatları, İngiltərə, bir sıra digər dövlətlərin səhmdarları mövcuddur. Şirkətin səhmləri London birjasında satılır alınır və beləliklə bu aydın bir haldır ki, aydın bir nümunədir ki, belə bir qeyriqanun ixtismar həm dövlətin, həm də ki bu sahədə kontraktual qullarına malik olan şirkətlərin də marağına zərər vurur və tamamilə aydındır ki, Azərbaycan Respublikasının ərazisində istənilən iqtisadi fəaliyyətin həyata keçirilməsi Azərbaycan Respublikasının mövcud qanun versiyasına uyğun olaraq həqiqətə keçirilməlidir. İstər beynəlxalq hüquq, istər qəbul olunmuş iş adətləri əsasən bu hüquqlar bərpa edilməlidir və ediləcək və bu sahədə Azərbaycanın mövqeyi bəllidir. O beynəlxalq hüquqa əsaslanan bir mövqeydir. Cənab Nazar, Azərbaycanın digər önəmli bölgəsi olan Naxtəvan da aparılacaq yeni iqtisadi layihələr barədə eşitməyə maraqlı olardı. Biz Naxtəvan Muxtar Respublikasının ə, iqtisadi potensialının zənginləşdirilməsini, orada olan ə, iqtisadi və biznes mühitün ölkədə ə, mövcud olan ə, biznes mühiti ilə eynəlləşdirilməsini öz qarşımızda bir hədəf kimi qoyuruq, belə bir tapşırıq sədrlik başçı tərəfindən də verilibdir. Məs bu məqsədlə cənab prezidentin xushi nümayəndəsi ilə ofisi ilə birlikdə yanvar ayında sahibkarların iştiraki ilə ilk növbədə Naxçıvanda fəaliyyət göstərən və yaşayan sahibkarların eyni zamanda bu gün Naxçıvanda fəaliyyəti olmayan amma fəaliyyət, iqtisadi fəaliyyət göstərməkdən maraqlı olan iş adamlarının iştiraki ilə aidiyyətli dövlət orqanları ilə birlikdə birgünlük xüsusi bir tədbir nəzərdə tuturuq. Bu tədbirdə həm mövcud olan imkanların diaqnostikası və onların təqdim edilməsi, həm sahibkarların rastlaşdığı çətinliklər, həm mövcud olan imkanlar eyni zamanda gələcəkdə xüsusi olaraq Naxçıvanda tətbiq edilə bilən dəstək alətləri barədə fikir mübadiləsi və onun əsasında fəaliyyət planının həyata keçirilməsində maraqlıyıq. Sir deyil ki, Naxçıvanın qardaş Türkiyə ilə, İran İslam Respublikası ilə sərhədlərin mövcudluğu əlavə imkanlar açır bizim iş adamlarımız üçün, bizim iqtisadiyyatımız üçün, bizim xarici ticarətimiz üçün və biz bu imkanlardan tam istifadə etmək niyyətindədir. Bununla yanaşı Naftxivanın özünün daxili iqtisadi fəaliyyətindən əldə edə bilən gəlirlilik səviyyəsi, yeni məsələlərin yaradılması biz bu potensialı kifayət qədər qiymətləndiririk və ictimaiyyət də hər zaman bu mətdibirlər barədə ə, məlumatlandırılacaqdır. Cavab Nazir bütün suallarımıza ətraflı və müfəssəl şəkildə cavab verdiyiniz sizə təşəkkür edirik. Həm Yeni İl bayramı, həm Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibəti ilə sizi təbrik edirik. Gələcək fəaliyyətinizdə uğurlar arzulayırıq. Çox sağ olun. <laughs> Mən də sizə təşəkkür edib təbrik edirəm. Hörmətli dinləyicilər, diqqət mərkəzində İqtisadiyyat Naziri Nikolay Ocakparovlu müsahibəni dinlədiniz. Atəm belə bir klassik deyim var. Hər bir iş məntiqi sonluqla başa çatmalıdır. Lakin iqtisadi islahatlar elə bir sahədir ki, onun əvvəli olsa da sonunun olmaması daha vacibdir. Odur ki, növbəti ildə də bu islahatların davam edəcəyini və Azərbaycanın hədəflədiyi bütün maliyyətlərə çatacağı ümidi ilə sizdən ayrılırıq. Bizi izlədiyiniz üçün təşəkkür edirik.